Eşad müəllim, təbii ki, Rəvan hər dəfə efirlərə gəlir, bu sevgi məhəbbətdən danışır, falan, evlənmək, ailə qurmaq. Eşad müəllimin ən aktual mövzularıdır da bunlar. Yəni eyni mövzudur. Rəvan artıq istirahət edir. İndi Rozadan Eşaddan danışırlar. Ancaq bizdən danışır. Bir də ki, o qədər sizdə aparıcılar var ki, özləri dinmirlər, heç deyən yoxdur. Amma mən açıq deyəcəm. Kim mənə sualı versə açıq deyəcəm. Nə sual? Hansı sual? Belə Rəvan evlənməyindən danışır. Özlərindən xəbəri yoxdur. Gəlin onu deyəcəm inşallah. Yadıma salarsın onu. Yaxşı bizə. Axı bilirsiniz bir məsələ var da. Mən həyatı boyu belə bir duruşum var ki, həmkarlarım haqqında belə o şərait yaratmıram ki, kimsə danışsın. Amma bir insan şərait yaratmasa, onun haqqında heç kim o şeyi eləməz. Demək ki, o təşəbbüsdə yəqin ki, Roz xanım da aparıcı da bilir o elə məsələləri. Eləyirlərsə də belə, qarşı tərəfdən o reaksiyanı istiliyə alıblar. Bir az da olsa o istiliyə alınıb. Bir də ki, Rəvan elə bir insanı nə desən gülür də, yəni belə bir qəribə bir belə deyək. Əslində çox gözəl dedin, mən izah eləyəcəm, indi səvirəm. Nanə çox gözəl vurğuladı. Hərdən Nanə, mənim əzizim, o qədər səmimi söhbətlər olur ki, bəli, peşəkar aparıcının vermək istədiyini, almaq istədiyini verirsən. Amma çərçivədə elə insanlar var ki, o sevgidən, səmimiyyətdən abarı istifadə edirlər. Hə, sən mənə hər hansı bir sualı verə bilərsən. Mən bilirəm, axı, sən bir çərçivən var. Sən o etikadan o yana keçməzsən. Və sənlə rahatam. Sabahsı gün başqa bir aparıcı eyni formada yanaşmasını verir, amma istədiyi tamam başqadır. Hə, onda olur sən deyən kimi bir az o yandan bu yandan. Ona görə əslində bu ailə çox belə səmimi ailədir. Haradasa bir az özləri yumuşaq davranıblar, artıq bundan da başqa mövzu olmur. Amma bunların sənətləri, yaradıcıqları özlərinin adlarından daha böyükdür. Roz xanım, biz indi bilirik də, mövzu vermək lazım deyirik Eşad müəllimə. Eşad müəllim özü... Rahat epir aparmaq istəyirsə, Eşad tərəf açıq. Eşad müəllim o mövzunu özü hazırlayır. Mövzu necədir, Nanə xanım? Artıq o insanlar da özü ailə qruplar. Ona görə bir az yaxşı çıxmır da. Bu söhbəti mənə belə gəlir ki... Amma yenə də bunu deyəcəm də, deməyin ki, mən öz əmkararım tərəfini saxlayıram da, mən saxlamalıyam. Yəni, qonaq əgər o şəraiti yaratmasa, bəzi hallarda, çox nadir hallarda olur ki, qonaq da yaratma, nəsə baş verir, onu deyə bilmərim. Amma Rəvan demək ki, o reaksiyanı verib ki, o okey alıb da, yəni aparıcı da bu olub.